Bugünkü xəstəmiz 64 yaşında xəstə. Xəstəlikdə saxsız vəziyyət təsiri diaqnozu qoyulmuşdur. Bütün müayinələr aparılmış və müayinələr əsasən digər orqanlarda patoloji törəmən aşkar olmamışdır. Similər təmiz, xasiyyətlərimiz, xaraciyyət təmizdir. Biz xəstədə məmə qorucu cərrahi əməliyyat icra edəcək. Eyni zamanda təcili patoloji müayinə ilə, yəni frozen müayinə ilə xəstəmizdə qorxalı lipodillər, aksil lipodillər də metastaz var mı, yox mu? Bunu yoxlayacaq. Əgər metastaz olarsa, o zaman qorxalı çikeksi aparacaq. Yox, yoxdursa, o zaman qoruyacaq. Kişinin özü, süd vəzinin saat 6 istiqamətindədir. Yəni, süd vəzi özü saata bölünür. 3, 9, 12, 6. Kişimiz özü buradadır, burada əllənir də. Əlimin altında gördüyünüz kimi hərəkət edir. Və biz bu işi normal səhhətlər səviyyəsində götürməyə çalışacaq və eyni zamanda işarətləyəcək ki, görək doğrudanmı səhhətlərimizdə kiş hüceyrələri var mı, yoxdur. Bu ilə də əgər hər şey neqativ olarsa, yəni cavablarımızda bir problem çıxmazsa, o zaman əməliyyat bitmiş sayılır. Həstədə süd vəzi tamamən qorunur. Süd vəzi qorucu əməliyyatlar son zamanlar daha çox istifadə etdiyimiz əməliyyatlar növündəndir. Yəni, heç kim istəməz süd vəzi götürürsün və cərrah özü də bu əməliyyatı aparması daha məsləhətli sayılır. Qolfadı lipa düyünlərindən frozen çıxartdı. Gördüyünüz kimi buradadır lipa düyünlərimiz. Mavi rəngə boyanmış lipa düyünlərdir. Burada da işarət var, rəngi tamamen bilinir. Bir də ki, şişimizi çıxartdıq. Şiş də, törəməmiz də bunun içərisindədir. Biz sərhədlərin işarə eləyəcəyik indi. Sərhədlər bizə nə üçün lazımdır? Əməliyyat elədiyimiz yerdə sərhəddə şiş hüceyrələri qalırmı ya qalmamı? Bunu araşdırmaqdır. Biz buna işarət qoyuruq. Yəni, işarətdə saxta uyğunlaşdırıq. Yəni, deyək ki, bizdə indi yuxarı sərhəddə iki uzun sap, ya iki qısa sap, ya da bir uzun bir qısa sapla biz şişimizin sərhədlərini dəqiqləşdikdən sonra bunu patolojiyə göndəririk. O bizə məlumat verəcək. Ya hüceyrəsi var mı, ya yoxmu? Yoxsa tamam hər şey yaxşıdır.